Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da bancılar antiterror tedbirleri zamanı şehit olmuş hərbiçilerin qohumlarının da kredit borcunu silə bilər. Report haber verir ki, bunu Azerbaycan Bancılar Asosiasiyası İctimai Birliğinin sədri Zakir Nuriyev bildirib. 4 günlük vətən müharibəsində şəhid olmuş şəxslərin yaxınlarının kredit borcu yaşat fondu ilə birgə əməkdaşlıq hesabına silinib. Biz təklif edəcəyik ki, lokal antiterror tədbirlərində də şəhid olmuş hərbiçilərin yaxın qohumlarının kredit borcu silinsin, deyə o qeyd edib.